Davşala ne diyeyim ki mən? Nə mənası var? Öz anam buradan bura hamımızı alladırmış. Allatmırdım ay bala, allatmırdım. Bəs neyinirdin? Allatmamaq deyil, nədir bəs bu? Sən bütün bunları bilə-bilə Vüsalı məcbur evləndirmişsən. Niyə də niyə? Bəs neynəməliydin? Gedib ilişmiş suhayasıza. O da uşağı əlində oyuncaq kimi oynadırdı. Elə Vüsalda da az yoxdur, əl çəkmirdi ondan. Mən dedim evlənər, başı qarışar gəlinə, yıxışar evə ama. Bundan da pis oldu, bunu da götürüb çıxıb getdi Türkiyəyə. Yaxşı, sən bunu indi mənə niyə deyirsən? Niyə əvvəl demirdin, hə? Niyə? Nə bilim? Necə yəni, nə bilim? Sən əvvəldən bilirdin ki, o qadını sevir. Niyə imkan vermədin evlənsin? Yaxşı sən Allah, nə sevgi? Vüsal onu sevib eləmirdi. Boşanmış qadın, yox. Sıramış sözünü mənim balama. Uşaqdı ki, evdən, eşikdən soyulmuşdu, dil ağzı bağlanmışdı. Əməl eləmişdi ona. Mən 100% biləyəm, cadu eləmişdi ona, yedirtmişdi uşaqdı. Bəsdi görməsən Allah, nə cadu, nə əməli? Hə, nə olsun, nə boşanmışdı? İmkan verərdin, evlənərdilər də. Bəlkə xoşbəxt olacaqdı. Həcəb söz deyirsin, onu get atama de. O saat elə yerində ürək patlayır. Cəmaat nə deyərdi bizə, hə? Deməzdilər ki, o boyda Vaqifin oğlu gedib boşanmış qadın alıb gətirib evə. Ana, cəmaatın nə deməyi mənə maraqlı deyildi. Güvə belə yaxşıdır, sən də gətirib bir qızı evdə bərbəxt eləmsin. Yaxşıdır belə, hə? Yaxşıdır, amma mən başqa çarəm yox idi. Mən də ailəmizə görə eləyirdim də bunu. Elə bu nə deyərdi bizə, hə? Nə deyərdi? Amma belə uzaqda fikirləşdim ki, kim də biləcək? Heç kimin xəbəri olmayacaq. Sən də bu zəhərmarı içirsən bildirmədən gizlin işdə. Mama, sən bilirdin ki, bu hamilə dövr bizi alladır, sən bilirdin, hə? Nəş bilmirdim. Mənim gəldim, məndən xəbərsiz addım ata bilər. Niyə yalan danışırdınız da? Niyə yalan deyirsən ki, bu hamilədir? Hə, eybi yoxdur, nə olar? Qoy Davud gəlsin, görüm onda nə edəcəksiniz. Eybi yoxdur. Bir üz Davuda bir söz desəz, ha? Özünüz ölmüş bilin. Davud bilməməlidir. Bu söhbət dördümüzün arasında qalacaq. İndi Davudun heç nədən xəbəri olmayacaq da, heç kim heç nə deməyəcək ona. Yox, Davudun heç nədən xəbəri olmayacaq. Heç kim Davuda heç nə deməyəcək, eşitdir. Göy, sən eləmədiyin bir şeydir. Onsuz da hər şeyi Davuddan gizli eləyirsən də. Bu dilinə bax da bunun. Mən Davudun bacısıyam, mən yaxşı eləyirəm. Az kəs səsimi dedim, Davuddan gizlədəcəyi və salam. Aa, mama, biz səni yalvara-yalvara qalırıq ki. Ay, mama, nə olar bu işimizi düzət də? Heç bizə fikir vermirsən. Nə yaxşı bu əyrimci çirt ki, oxşayan gəlinimin bu boyda yalanını gizlədirsən, hə, nə yaxşı? Kəs səsimi! Danış görüm, de görüm mənə, hansı iş yüzə gəlamamışam, hə? Hansı iş yüzə düzüb qoşmamışam mən bedbaxtın qızı. İndi gəlinim üçün eləyirəm. Bildin, istəmirəm ailəsi dağılsın. İstəmirəm desinlər ki, Zöhrə gəlini saxlayandır. Başa düşdün? Hə, yo, sən gəlinimin ailəsi ailədir. Bizim ailəmiz ailədir ki, tındıqdır. Az, az qalmışdın aləmi qolluyasan, ey küçüyə. Nə oldu? Nə yaxşı şirin oldu? Sən oğlumun ailəsi. Bəs bizə də bir gün ağladan, nə oldu? Oy, Allah arşından ölürüm. Nə var yeməyə? Of, səhər yeməyini təzə yeməmsən, nə olub belə? Az sən mənim oxumamını sayırsan, ha? Yezitsən mi? Mən iki canlıyam, buna tez yazar yenə. Az, bəlkə də qazanın işinə girəsən sən, hə? Vay, indi bunlar aristokrat olublardan, ha? Az ədə yevsizdən hamınız. Bilsən nə var, keç o tərəfə. Qoy hamısı gəlsin, otursun yeməyə, sən də gəlb oturarsan. Mən arşından ölürüm. Sağa qalsa ilə aşırma müləsiyyə. Bəd, görməmişim bir görməmiş. Oy Allah, ölənlərin cənnətdir. Canım bağlıdır mı bilirik bunu? Mən pişirmişəm sonra. Yüzsüzə bu nədən?
orasını da kalsın ile. Ne diyor? Cabir, bir tane bir sual sen de zeng elədi, xarç edirim. Nigaran kaldım axı. Zeng edirim, telefonumu açmır. Ay kız, dəqiqə başa zeng eləyib, dəng eləmədə uşağı. Yəqin məşğuldur, başa açılanda özü zeng vurar sənə. Ay Tarix xala, bilək də, yəni biletləri almayımsa özümüz alaq. Pasportun şəklini də göndərmişəm. Könül, indi mənim işim var biraz. Akşam məşğul olaram, yaxşı? Cabir məşğul olar. Sən paltarını hamısını yığmışsan? Hər şey hazır. Yaxşı, mən getdim, işim var. Ay Tarix hala, Cabir nəsə gərgin görsənir, nəsə problem var işte. Valla, nə bilim, işdir də, bir gün elə olur, bir gün belə. Düz deyirsiniz. Deyirəm, yaxşı ki, Vüsal gəlmədi, mən gedirəm Türkiyə. Gəlib nəyə yiyəcəkdi? Maşallah, Cabir işin öhdəsindən layiqincə gəlib. Düz deyirsən. Yaxşı, gedim görüm, hər şeyi götürmüşəm. Get, get. Nə pişirmsən, nə qəşəyi gəlir? Sən ancaq ilə yeməyə fikirləş. Başqa işin yoxdur sən. Başa düşmədim, mən nə dedim ki sənə? Dedim, nə pişirmsən, nə qəşəyi gəlir, nə var burada? Nə olub, niyə elə baxırsan? Biz ki, yemək yirəm az qalır basıb gözümü çıxardasan, nə olub? Ayşı, yaxşı, yaxşı. Nə yaxşı, bezdir deyə barbat məni. Qərət elədim, bir kəlmə söz dedim. Nərmin! Səsin çox gəlir, ha? Görmürsən, ana? Yemək niyə gəldi burnuma? Dirəm ki, nə pişirim? Sən az qaldı ki, məni öldürsün. Bir tikə yemək yirəm, bu xarabada onu da yemərəm. Lazım deyil. Keç, keç, görün. Keç. Ayana, sən nəyin davasını eləyirsən? Bir tikə uşaq çörək yiyəcək, niyə burnundan gətirirsən? Sizə nə var ki? Yazıq natiq olun. Nə gecəsi var, nə gündüzü var. Gecə gündüz işləyir, göndərir sizə. Sən də yedirdirsən, ne onu bunu? Nankorsuz, nankor. Bura bax, arvat, mənə nə istəsən deyə bilərsəm anlama yox. Görmürsən, ana, dözə bilmirəm axı sən bir şey deməyinə. Mənim işin olmasın arvatla. Nə təri, ana? Cavab verməyə üzü yoxdur. Söndür telefonu, yığma onu. Sən gərək tələsməzdin də. Birinci mən danışardım ondan sonra. Heç mənə axıra kimi qulaq astı ki, qorxusundan söndürdü telefonu. Biabır elədi məni gəlinin yanında. Mən ömrü boyu hamının üzünə dik baxmışam. İndi mən boyda kişi gəlinin üzünə baxa bilmirəm. Könlə də cavab vermir. Qız da hər şeyi başa düşüb. Deyir elə, özümüz gedək alaqda biləti. Mən hardan biləydim ki, belə olacaq. Bilseydim, heç getmək sözünü dilimə gətirməzdim. Ayata, sən hardan beləsən, ey? Yaxşı deyir, ikiniz də buradasınız. Bu gələn çamadanlarını yıxıb oturub üstündə. Bayaqdan mən diriyib divara ki, mən hacan gedirəm. Mən dedi, nəyiniyim? Buna necə deyim ki? Getmirsən heç yerə. Ana, mən deyə bilmərəm, sən özün danış onunla. Düzdür, yenə özün düşən yaxşıdır. De ki, hələ orada bir Vüsalın işi çoxdur. Sonra da bir şey fikirləşər idi. Onu sən çalış, Vüsalla danışasan. Yəni ki, sözümüz bir olsun da. Deyək ki, güya bu Vüsalın işi çoxdur, başından aşır, nə bilim, məşğuldur. Ona görə istəmir ki, sən gələsən. Atam zəng eləyib danışıblar da. Bilir ki, xəbər tutmuşuq məsələdən. Nə dedi? Nə deyəcək? Mənim əməyimi, zəhmətimi vırdı yerə sənin oğlum. Yaxşı da sən Allah, salma ürəyvə. Mənə də cavab vermir. Yazım da özünə. Yazım ki, güya
Sen işin çoktu, ona göre istemişsen de hele könül yazsın. Ay sağ ol, ay sağ ol. Yaz. Sen kişini tek bırakma. Eziyet hiç hoşuma gelmir onun. Yaxşı. Herhalde çalış danışırsan özünle kurban oğlum. Ben de gidim görüm. Bu könülü necə yolu getiririm. Yaxşı. Ben de gidim işlerimi doğacağım. Helalik. Gid ana kurban, gid. Durna bir dəfə də qapı arxasından sən çıxma da, güdümə də güdümə bizi. Babamın canı o gün düz eşitmişdim. Siz məni daha aldanmazsınız. Sən natiqin mi qızsan? Totuş bilir mi bunu? Mən sizə dedim, yığışdırın da bu davaları. Bunun bir zibili çıxacaq dedim, demədim Nərmin. Nərmin mənim qızım deyil. Nə darsan sən? Niyə uzadırıq ki? Düz eşitmisən, mən Gülzarın qızıyam. Ama bunun sana hiçbir dəxli yoktur. Başa düştün? Sen babamın canı, belə deyirsən da sevgilim Natiq dayı göz aydınlığı. Çok bir böyle kızım var. Sus, sus. Bir kəlmə, bir kəlmə Natiq'a hiç ne demirsən. Dilimi boğazından kopardaram, durma senin. Ah, sen niye bile canla ver ver düşünün rahat olursan. Natiq'in kızı değil mi bu? Yoksa sen biz işlerden mi meşgul olsan? Kimin kızsınız bu? Ah, kes sesi be. Sen de danışırsan, ne ağzıma gelen danışırsan. Düz deyibləri. Yalan ayak tutar ama yerimez. Yağmur olduk biz, yağmur olduk. Durna, bak sana yine diyorum. Eğer bu söz ağzından çıkarsa, eğer kulak as bana, kime sen ise diyersen, seni öldürürüm Durna. Seni özellerimle öldürürüm. Ana ne? Durna, Durna, Durna. Durna, ne oldu? Az ne dersin, az ne Durna aşkına mı? Durna, ne ders? Ben de çömeyle. Durna, çömeyin ardında. Dur canım. Az ne yersin az? Bir kuş. Ağzına kalktığına yıkılmasın. Az gidin öyle. Durna ne oldu sana? Otur. Otur Nermin su getir. Nermin su getir. Durna. Durna. Az. Durna. Durna aşkı. Durna ne oldu sana? Durna. Az Gülsar başın karaftı. Hasta adamdı. Ne kaydın az uşağı? Durna aşkı. Ay Durna aşkı. Vəssalam, hazırdı. Neyinirsən? Heç Darıxala hazırlaşırdı. Darıxala yaxşı yadıma düşdü. Orada ətirlərim var mənim, heç istifadə eləməmişəm. İstəyirəm sizə verim, indi bəyənməsəz də Laliyə verərsiniz. Allah bilir, həkən bir də Türkiyədən gələcəyim bura. Könül. Acan. Mənim qəşək qızım. Mənim gözəl gəlinim. Darıxala, siz yaxşısınız? Baxır da... Əsas sənin vəziyyətində, Könül. Məsələ bundadır ki... Sən... Türkiye'ye gitmeli olmadın. Az, Durna aşkı, ne verdin az Gülzar? Ay, ben hiç şey eylememişim, kişiliği bu da. Oo, ne tür adamsan, az görmedim öz gözlerimle. Durna aşkı. Ay Durna. Az Durna. Ay kız, ne oldun su? Öldün orada ha? Nermin gel. Az, ay, Durna, bana bak, bana bak, ben ama aydın, ay Durna aşkı. Durna aşka. Ay Durna özüme geldi. Valla ben hiç yenemedim. Elə qolundan tutmaqla ət kimi oldu, yıxıldı yerə. Az, tezin özünə gəldi. Ay Durna aşka. Durna aşka, eşitsən məni. Aha, ayılır, ayılır. Az, ayılır yox ey. Ne var, ey, ne var? Birden ölüm eləsəydi, ne olacaydı ha? Ay ki, giz giz danışma, niye ölür? Az, ne? Getdi xəbərin yanına qayıtdı, xəbərin yox sən. Az, Nermin, nə durursan, git taksi çağırdan ha. Git, git, git. Tez elə, həkimə aparaq. Ne hekimi? Bu adamın təzyiqi düşüb. Təzyiqi düşən hekim aparırlar. Təzyiqidir, təzyiqidir. Az, koca qartal, təzyiqi düşüb yox ey. Təzyiqi düşsəydi, başı yerə gəyib ölsəydi. Sonra mən nə qaracaqdım, arvasız qalacaqdım. İndi mən gedib arvada axtaracağım bu yaşda. Başınız xarab deyilsin. Durna aşka. Ayılır, ayılır.
bilsem. Narahat olma, durmaşka. İndi həkim aparayım sana, ne oldu? Çağırdım, 2 dəqiqəyə çatır. Ha? Durnaşka, hay durnaşka. Narahat olma, düzələcəksən, qorma, hay durnaşka. Dur, dur, gel həkimə, dur, dur, qorma. Gəl, narahat olma, sana heç nə olmayacaq, tova. Yavaş, qorma. Yavaş. Qorma, heç nə olmayacaq. Pis adama heç nə olmur, gəl. Qorma. Ana gəlin, yox, sən gəlmə. Başa düşmədim, necə yəni? Burada başa düşməməli nə var ki? Biz oturduq, Vaqif əminlən məsləhətləşdik. Yazıq kişi çox peşmandı o ləman məsələsinə görə. Deyir, əsəbləşdim də özümü saxlaya bilmədim. Mənim gəlinim başçısına görə durub evindən çıxmamalıdır. Bir dəqiqə, Tarix hala. Bu bəhanə deyil, mənə düzün deyin. Nə olub? Aa, nə olacaq ki? Deyirəm səni, istəmir bıraxsın evdə, deyir, elə şey olmaz. Gəlin xeylağı evdən çıxıb getməz. Tarix hala, siz məni dolamısınız, hə? Bir saat bundan öncə məni göndərirdiniz Vüsalın yanına, indi nə dəyişdi ki? Heç nə dəyişməyim. Vaqif əmi peşman olub. Deyir, o məsələ gəri belə olmayaydı. Mən gəlimi hara göndərirəm? Mən gəlimi evdən çıxaran kişilərdən deyilim. Nə dildə deyim sənə? Getmirsən Türkiyə. İngiliscə deyim sənə, bilmirəm axı. Siz mənə yalan danışırsınız. Siz mənə yalan danışırsınız. Cabir gəldi, nəsə dedi sizə. Ona görə də Vaqif əminin halı pisləşdi. Sizin də qanınız qaraldı. Mənə düzün deyin, nə olub? Vüsal istəmir, həmən onun yanına gedir. Yox, qızım, yox, yox. Yaxşı, indi örgənərik görək, məsələ nə yerdədir. Zəng eləyərəm Vüsala, görüm nə deyir bu. Götürmür. Götürmür. İstəmir, həmən gedim ora, düzdür. Ümumiyyətlə, bu harda görünüb ki, ər arvadın telefonunu günlərdə cavab verməsin. Yaxşı Tarix xan, siz demirsiniz, mən indi öyrənəm. Hara gedirsiniz? Bura! O iki bacı ikisi də dəlidirlər başdan usta. Vaqif əmi, Vüsal istəmir, hə? Mən gedim yanına. Niyə danışmırsınız? Niyə susursunuz? Mən başa düşə bilmirəm. Mən niyə Vüsalın adını çəkən kimi siz bir-birinizə baxırsınız? Mən bilirəm. Mən bilirəm. Vüsal istəmir, mən onun yanına gedim. Könül, qızım. Vaqif əmi. Siz mənə dediniz ki, çamadanı boşaltmayayım, düzdür? İndi də deyirsiniz ki, getmə. Mən aləmin yanında olmaq istəyirəm. Könül, ay qızım, biz səni fikirləşirik də. Bax, oraya gedib nəyəcəksən? Vüsal səhər çıxır evdən, gecə qayıdır. İşlə bağlı, gəh o şəhərdədir, gəh bu şəhərdə. Qalacaqsan bağlı qapının dalında evdə tək dənə. Biz də burada ürəyimizin içini yiyəcəyik ki, gəlin orada qərib yerdə neyiniyir? Eybi yox, Tarix hala, mən razıyam. Mən bilirəm, sizin günahınız yoxdur, Vüsal mənə aparmaq istəmir. Vaqif əmi, xayiş eləyirəm. Deyin də Vüsala ki, icazə versin, gedim onun yanına. Könül, qızım, Vaqif əmi xəstə adamdır. Sən bugün sakit ol. Sabah danışarsınız. Vüsal mənim telefonuma cavab versə, mən özüm ondan danışardım. Mən çamadamı boşaltmayacağım. Vüsal istəsə də, istəməsə də mən ora gedəcəm. Bir söz deyərdim də. Necə deyim, ay Tahir'a? Mən yalan danışa bilmərəm, Tahir'a danışa bilmərəm.
ne de, bu ne evdi, bu ne hayatı yaşayır. Adam işten gelende adamın kabağına da çıkan yoktu. Başım patladı bu ne. Ay Zuzu! Oh, bu ne de? Tepeme. Öldüm ha. Zuzu! Ne olur? Ne şu kışkırırsan? Ne kışkırır ha? Beri. Ne iş ne? Şey, Zuzu yok evde. Bayağıdan çağırıram hay vermiyorum ha. Evdedir. Gece vakti Zuzu harda olacak. Evdedir. İşi var. Davud'a ne? Davud... Dünya ne vecinedir Davud. Altında maşını o yana çapır, bu yana çapır. Yorulmur eləmir. Yoksa benim kimi? Taksiye pul vermemenin derdinden o boyda yolu piyada gelmişim. Beynim dağılır, başım patladı. Gözüm çıksın seninle, uşağı gözü getireceğim. Harada diye bu Zuzu çıkmadı, sus, başım kes, dağılır. Kes, bekle danışma, başım ağrıyır. İşte de, işten gelip şikayet etme burada benim için. Evde oturduğun yakışıydı. Yine başın karşıda mağul işe gidip gelirsen, pul kazanırsan. Hiç ben ne diyeyim, iş diyeyim, iş diyeyim de. Söz deyirəm ki... Onda danışma. Ay, bu Zuzu, Arzunu çağır, derman versin. Başım patlayır, ağız kessin, zastan versin mənə. Derman istəyirsən? Hə, yox, dedi derman. Derman müzik, bəs də, qurbanım sən də. Oldu da, bir qələtdi eləmişdim. Bilirəm, incimisən məndən. Amma da insaf da yaxşı şeydir. Mən başım dağılır ağrıdan. Sən bir dənə derman nə olan şeydir ki, ağrı kessin, onu da vermirsən. Yoxdur. Başını ağrıyır, derman al, getir evə. Gələndə əlində bir çöp gətirirsən, yox. Bir xeyrin deyir bu evə, yox. Pulu görür, yox. Derman istəyir mənim üçün burada. Bu boyda evdə bir dənə ağrı kəsisi yoxdur da. Derman istəyir mənim üçün burada. Bax, dedi, bu ağrı kəsidir. Yəni, baş ağrı olardı. Heç nə fərq var, baş ağrı, diş ağrı. Ağrı kəsidir, ağrı kəsidir. Şöyə gecə vaxtlardan tapacam dərman. Yəni, bunun birini atdım, eşin olmaz. Ay, Zuzu, gəl mənə su ver. Xey, könül. Bunu atıb gedə bilməzsən. Qoymaram gedəsən. Qoymaram. Neyib yox, Vüsal, eyib yox. Sən ki belə elədin, görərsən sən. Peki, Vüsaldı, peşman. Rədd oldu da səndə. Açmır ha bu telefona. Könül, Allah'a and olsun telefonu açmasan, durup geleceğim ora. Olsun telefonu açmasan. Ne? Durup geleceğim ora. İçi bu. Alo. Niye açmırsan telefonumu Könül? Ha? Sen öyle gitmem seni. Buradasan. Çok hastasın. İç mi sen sen? Bu halda mənə niyə zəng eləyirsən? Könül, məni dəli eləmə. Mən bu həyatda heç kimə yalvarmamışam. Eşidirsən məni? Sən heç yerə getməyəcəksin. Sənə deyən var, yalvar.
Sənə görə o boyda başımıza iş gəldi, dərs olmadı sənə. Mən hər şeyə razıyam. Öyhamı hər şeyi bilsin. Mən hər şeyə hazıram. Bildin? Yox, sən xəstəsən. İçkilisən deyə belə danışırsan, nə danışdığını bilmirsən. Mən yaxşı bilirəm nə danışıram, ay qız. Vüsal səni sevmir, sən də Vüsalı sevmirsən. Nə olar könül? Gəl çıxaq gedək burdan. Bax, mən Lalənin qarşısına çıxmağa hazıram. Çıxıb deyəcəm ki, mən səni sevmirəm, Lalə. Başa düşürsən? Gəl bir yerdə çıxaq gedək burdan. Kişsən sən? Hara gedirəm? Bura bax, xəyal. Sabah ayıqbaşlı danışarıq, yaxşı? Nədir? Mənlə yaşamaq istəmirsən? Hə? Bu qədər müddətdə məni özüvə yaxın buraxmırdın. Elə bilirdin, başa düşmür, hə, ay qız? Hə? İndi mənə düzünü de. Sən Vüsal istəyirsən? Hə? Bunun sənə heç bir dəxli yoxdur, eşitdin məni? Telefonu söndürürəm. Görürsən, görürsən, könül, cavab vermədi. Deməli, bu qədər müddətdə sən məni aldadırdın. Mən könül. Bu qədər müddətdə sən məni aldadırdın. İyi, xəyal, gecdə mənə sənə dedim. Bəsdir, sabah danışarım. Xəstə. Üzümə telefonu söndür deyə. Yaxşı könül, sənə göstərərəm indi mən. Göstərərəm. Nə var? Nə lazım mən? Sən niyə işdə içirsən? Sənə nə dəxli var? Öz iş yerimdə özüm bilərəm. Çıx rədd ol bayra. Ayda aşıq o fikir ver, lara. Fikir verməsəm nəyini yazıysan? Çox maraqlı. Fikir vermirəm. Gedib Vaqifə hər şey deyəcəksən. Getdi. Getdi. Yox, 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 sənə əziyyət çəkmə. Özüm gedib hər şeyi deyərəm. Deyəcəm ki, Vaqif, bax, budur, budur, budur. Quranı da yığışdırarsan. Davud. Ağzımla çəkmirsən heç mə. Harada qaldılar, ya bunlar? Niyə bir xəbər çıxmır? Allah özün kimi el ayağı, tək uşaqların başına bir iş gəlməsin. Əşi, nə iş gələcək? Tanımırsan sən durnanı artistin yekəsidir. Ay Allah, gör kim kimə nə deyir. Aydın ana, başlamadan yenə. Ay, sən nətər adamsan, hə? Bütün bu müsibətlər sənə görə gəlir də bizim başımıza. Hələ zəli kimi qalxılıb oturmuşsan burada. Mən anamın yanındayam. Başa düşdün, anamın yanında. Biraz da bərkdən dey. Qoy hamısı eşitsin. Gedib Natiqə xəbər eləsinlər. Sonra nə olacaq? Hara qədər deyinəcəksən, nə istəyirsən mənə, nədir sənin məqsədin? Bura bax, az. Mənim uşağımın əlini qana bulamam. Eşitdin məni? Axşamınız xeyir. Axşamın xeyir, axşamın xeyir. Nənə. Nə olub, az? Hə? Yenəm sən yenə? Ay Allah, yenə deyirək. Niyə bu evdə bir şey olan kimi hamı mənim üstümə düşür? Mən heç nə eləməmişəm. Gör necə yalan danışır. Az bundan artıq sən nəyə necəsən, hə? Bütün elə oba bildi ki, sən kimsən? Necəm bildi? Ay qız, necə yəni bildi? Kim bildi, hə? Kim bildi? Bu deyə durna bildi. Durna bildi deməli, hamı biləcək. Geyib atamın qulağına da çatacaq, o da yazıq görünə günə düşəcək. Sən başın xarabdır, ay qız, hə? Nə vaxtda kimi problemi yaradacaqsanız, hə?
Ay insan niye başa düşmürsən? Mən heç nə eləməmişəm. Problem yaradan elə siz özünüzsüz. Mən sakit oturmuşdum, qaxılmışdım burada. Sənin nənən mənə söz attı. Soruş da niyə soruşmursan? Mən sakit burada oturmuşdum. Ay qız oturmalısan da. Neyinə məlisən? Hə? Çıx boynumuzda oturmalı da ösən ki. Mən bilirəm siz niyə belə eləyirsiz. Siz belə eləyirsiz ki, mən rədd olum çıxım gedim bu evdən. Amma heç yerə getməyəcəm. Mən anamın yanındayım. Anam məni bu evdən göndərənə qədər də heç yerə getməyəcəm. Gəl. Bax, bir dənə sıra doldur. İki dənə. İki sıra, üç. Bir dənə. Sən, yaxşıdır. Baxın. Sonra yer. Yeməni çatır. Arif, gəlmisən? Niyə xəbər eləmirsən bəs? Ha. Yanında kimdir? Kim? Bismillah. Yanında kim var ki? Ha, şey. Ha? Halim, ne olub sənə? Hı? Qorxuz bəyim məni, ne olub? Nus. Ha? Kimdi o? Kimdi o? Halim, heç kim yoxdur axı, Halim. Şəhəm, hep qulağıma ne iş kızam? Bir-bir danışın. Mən yorulam, bilmirsən? Alim, elə nöş deyirsən? O da içmirsən sən? Baxım, görəm elə. Hayır, hayır, hayır. İçməm sən axı. Nə? Nə olub sənə? Şəhəm. Hə? Hə? Ver. Hə? Yatdım. Yusuf, sən anla, burada yox. Mama üç gələn dursun, mən uzanım. Adı mama var burada. Boşxarab olub ikidən. Dur, ayağa dur. Nə, yürləsən mən. Ha, dur, Davud gəlib burada görməsin yatdığımı, dur. Davud. Dur, yukarı. Ha. Davud sürürdü. Nə sürürdü? Avtobus sürürdü, mənə əllərini şey, saxlamadı. Yox. Oğur, sənə sən niyə belə edirsən, ay Ali? Saxlamadı, samolyot gəldi. Mənim çamadanım var, hə? Adı çamadan nədir? Çamadan! Adı kağızda düşürsən, şaqalasın! Nədir şaqalasın? Mən samolyot gəldi. Çamadanımı ağrı mənim, çamadanımı! Dur, dur, dur! Çamadanımı! Hay Allah! Nəyə samolyot gəldi? Zöyrə xarada samolyot sürür. Dur! Zöyrə xarada pasat gələ, bura! Dur, babam, alim, dur! Mən çıxdım samolyotdan. Dur, yukarı! Ay, alim! Ay Allah, qurbu! Alim! Ay Allah! Hadi dur, dur görüm. Dur, dur gör. Dur, gidin yukarı, dur. Dur, boş araba, gidelim. Dur görüm, dur. Gel, gel, gel. Yukarı, yukarı. Bana, bana, Zuzu, Zuzu. Olmur mu? Ha, Zuzu, gel, gel, gel. Güzel günler, güzel günler başlayır. Bəsini hazırlamasam da. Yavaş. Geç. Akşamı xeyir, ayrı. Başımı batsın. Ay, Totus. Can. Canın ağırmasın. Üç mərtəbəli tort eylətdirəm. Durnaşka, tort nə eləyirəm, az? Az qonaqlıq eləyək, yemeyə qonaqlıq. Sən Allah, beşə bir toy eləyəsiniz, hə? Görməmişin oğlu oldu. Nə oldu, nə oldu, ay güzər. Az. Nigaran qaldı mi? Ey canlı meyit, sənə rəqsə dəvət eləyəcəm, tova gəl bura. Az gəl bura, tova, tova, az kim deyir səndən baxdan, gəl yalan deyir, gəl bəri. Bizimkisi bir aşk hekayəsi. Başı vermədir, hələ. Az, güzər, tova bunda başı fırlanır, deyən bu da hamilədir. Gəl, az, gəl otur. Yavaş, yavaş, yavaş. Yusuf arvadı. Nən olursan, az, birdən ölüm eləyəsən, bütün planlarımız bozular. Həkim maddidi çox hərəkət eləmə, dincəl. Nə?
kim ne deyib ay bala? Ne deyəcək? Hamilədir də, təzliqə düşüb yıxılıb. Vay. Allah sənə kömək olsun. Vay bir təhər dedin ha, deyiş suyla oxşamırsan. Dömləşka, acıqlanma da nə, qoca arvaddır, bunun söyünən yerləri paslanır. Az görmürsən, cır-cır-cır deyir. Bəsdir. Görmürsən, bu xayın-xayın danışır. Nə tər yüzləndirir məni? Boy. Az, nədir də axı yazıq arvad? Deyir ki, Allah köməyin olsun da, nədir ki? Uzaq, tohba deməsə ondan yaxşı olardı. Ay bala, mən nə dedim ki? Dedim ki, Allah xeyir eləsin. Az, dedim demədən, ha, bax, bir dək əlində qalacaqsan, ölü verəcəksən. Dömləşka, yerin rahatdır? Rahatdır. De Tova. Babamın canı. Senin babanın canını yerim ile. Dayan az. Allah. Qabağa dur. Yıxılmışdım. Qabağa dur. Heyvan. Sen gerek yerin rahat ol. Eşittin. Durnaşka bana bak. Bu evde seni işleyen görmeyeceğim. Eşittin. Payatona. İş görmekten elden dilden düşüp. Güzel. Benim Durnaşkamdan işin olmasın. Eşittin. Uşağımın yanında otur. Allah. Mama! Ay mama! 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 Yalan, yalan aramaz, ne olur? Ne olur? Ay mama, ay mama korktu beni. Alemin vəziyyəti pis deyil ay mama. Deyirəm bəlkə, ağzı söz tutmur, bir qəribə şeylər danışırsın. Ne olub ki, neşə? Nə bilim, bilmirəm. Deyirəm bəlkə, həkim çağıraq, hə? Nəsə, bir təhər deyib ama korktu beni. Az bu yaqlar adam kimi danışır burada, həkim nədir? Az yox, nə adam kimi danışır? Gəlib oturmuşam burada, mənə deyir ki, arzu səndən iki dənədir. Sonra mənə deyir ki, oturmuşam, mənə deyir ki, gezməyə başım fırlanır. Sonra nə bilim, gecə şeylər danışırsam, gətir alim, Davud avtobus sürür. Nə bilim, mamam samolot sürür, çıxdı bura, mama atdı özlə oradan aşağıya. Dəli deyə bas, bilə-bilə eləyir ki, sən onu deyəsən ki, işə gedmə, yorulursan. Ha, yox, bəs. Yox, mama, mən qorxuram, mama. Yox, qəsdən eləmirdi, yox, mama, qəsdən eləyə oxşamırdı axı. İçib bəlkəm. İynətib ağzını, mən də elə bildim, içim. Gördüm, yox, içməyim, mama, qorxuram. Bəlkə gəl, baxasan, qorxuram. Çay içəcəydim. Yaxşı da, yaxşı, gəl, buyurun, gəl. Yatıb ki bu. Ələ salmışsan mənə, hə? İstəyirdin, halbahaldım. Anam, yox, hep üstündə idi ki. Aşağı-aşağı gedirdi ki. Az xorultusuna qulağım batdı. Nə aşağı-aşağı getmək? Allahdır, sən də inanırsan. Anam, yox, eləməz sən. Hə, eləməz. Onu görmürsən, yorulur. O işi gedir, gəlir, çox yorulur da, dözmür də, yazın. Az xalqın kişilər də işə gedir də. Nə olub buna ki? Gül kimi işdir. Ev tikmir, daş daşımır. Əli cibində gedir, əli cibində qayıdır, gəlir, bey balası kimi. Zəhrimar, sən də buna inanırsan. Mamı yox, ağlatmaz mən, niyə yalan desin mənə? Yorulur da yazıq yetim. Az mən aşağıdaydım da. Əvvəl işdən söhbət saldı, gördü fikir vermirəm. Sonra dedi başım ağır, gördü heç fikir vermirəm. Sonra çıxdı yuxarı ki, sən ağlatsın başlığı. Sən də deyəsən ki, bəs getmə işə. Ay mamı, eləməz, yazıqdır. Eləməz, yazıqdır. Kişi xeylağı evdə oturmaz. Qaynana yanında heç oturmaz. Yaxşı da. Heçinə də dövrək. Ay, mama, yatıb da nə istəyirsən? Ay, Allah, qurban olun, bizə pul yedir. Çıxıb gedək də bu evdən. Nə olar, eyvallah, çıxıb gedək də bu evdən. Salam. Xeyal. Ay can. Mənə də elə sən lazım idi. Nə danışıqdır? İçimsən sən? İçmişəm. Valə, sən heç nəyə bilmirsən, Heç nəyə bilmirsən. Amma bu gecə hər şeyi biləcəksən.